Aslında mezhepler çok olur. Mezhep 4 olmuyor. Mezhep ne kadar olur? 100'den artık olur. Meşhur mezhepler. Yok hele meşhurlar değil. İmam Avzani mezhebi. En meşhur mezhepler değil. Abdurrahman Avzani mezhebi. Süfyan Sevr'in mezhebi. Süfyan İbni Uyeyne'nin mezhebi. Muhammed İbni Sir'in mezhebi. Hasan al-Basri'nin mezhebi. Ve gayrilerinin. Hususen Muhammed Cerr at-Tabari'nin mezhebi. Tefsirçi Muhammed Cerr at-Tabari. Sual, yağla Bukhari'ndi diye. Sual. Tabari kimi təqlid edirdi? Bütün dört mezhebin hamısı deyir ki, Tabari hiç kimi təqlid edilmiyor. Tefsiri buna dəlildir. Heç kim təqlid edilmiyor. Tabari'nin mezhebi. Baxma ki, o dövrdə yaşayıb. Ne için dört mezhep məşhurlaşıb? Çünkü bizə bugün o dediğim mezheplerin hamısı gəlib çatmıyor tam, %100. Məsələn, bizim elimizde Hasan al-Basri'nin mezhebi tutaq ki 30%'dir. Məsələn, Tabari'nin mezhebi elimizde 40%'dir. Eləsi mezhebi var 10%'dir. O da necə? Hədis ve fikir kitablarında olan onlardan gələn rəvayətlər əsasında. Məsələn, biz bilirik ki, bu məsələdə Avzainin rəyi nədir? Bu məsələdə Avzainin məsəbi nədir? Biz bilirik ki, bu məsələdə tutaq ki, Suyanı Saurinin məsəbi nədir? Rəyi nədir? Məsələn, belə götürək. Cırıq coraba. Cırıq coraba. Məsələməyin hökmü. Düzdür, fəqihlər, yəni dörd məsəbi götürsək, orada cırıqlığa görə ixtilaf ediblər. Fəqət ümumi dörd məsəbdə rəy budur ki, ümumi caiz deyil. Ümumi rəy budur ki, caiz deyil. Düzdür, burada bəzi fərqlər var. O fərqləri girmirəm. Məqsədim başqa şeydir. Amma məsələn, Şeyxülislam İbn Teymiyə rəhməhullah başqa rəy tərcih edir. Deyir ki, caizdir. Və gör nə deyir? Deyir ki, cırıq, coraba, eğer o corabla gəzmək olursa, yəni o corab, ayaqda corab sayılırsa, cırıq da olsa, ona məsləmək caizdir, fikir verir. Və bu, Suyanı Saurinin məsəbidir. Hə, biz artıq bilirik ki, nəqillə, hədis kitablarında, rəvayət kitablarında, əsərlərdən bilirik ki, Suyanı Saurinin bu məsələdə rəyi budur. Deməli, Sauri məsəbində caizdir. Çünki səbəblər var, niyə görə tam çatmayıb, o səbəblərdən biri özləri yazmayıb. Özləri kitab yazmayıblar. Və ya yazıblar, çatmayıb bizə. Və ya onların tələbələri, alimlərin fikirlərini toplaya bilməyiblər. Amma dörd məsələdə fərqli olur. Dörd məsələdə yazılıb, və bayaqla dediyim şəcərə ona qulluq edib. Bayaqla dediyim şəcərə, ki, dediyim, kitabları ixtisar edə gəliblər. Bir-birlərini təqlid edə, kopyalaya. Bu kitablarda yazılmada məqsəd, məzhəbin fikrini qorumaqdır. Və bu gözəl işləsində. Çünki onlar, belə deyək də, İmam Şafinin elmini qoruyublar. Bu mirası yaza ötürüblər bizlərə. Bu gözəl şeydir. Aydındır? Yəni, məsələ belədir. İxlasla.com saytı tərəfindən təqdim olundu.